Mən burada yaşayışə, bura vətəndaşı ola-ola, mən özüm qaçqından beş betər gündə yaşayırım. Mənim cənabı prezidentim niyə bizə bir imkan yaratmır, niyə bizə bir yol qoymur? On baş külfədən. Bilmirəm, mən balalarımı neylə dolandırım. İş yeri yoxdur, mənim oğlum gedib işdə və özüm işdəyim, yoldaşım da qara, ağciyər xəstəsidir. Gedim mən gilas alıb, əri alıb gətirib üstünə qoyuram, 5 qəpik qoyub satıram. Züleyxa adında xanım mənə imkan vermir ki, onu satım, balama çörək aparım. Deyirsən, burada heç vaxtı mal satıb, uşaqla çörək aparmayacaqsan. Hamısı onun əvəzinə mən satırdım. Gəlir latoku qaldırır, yoldaşımın başına vurur, mallarımı yerə dağıdır. Hələ bundan əlavə Cavidanın, Pərvizin, xəyalın malların, gilasların dağıdır, tökür, yerə taplayır. Və bizim bu Azərbaycan xalqımız hara gedək? Necə eləyək ki, biz çörək qazanaq? O, mən demirəm, onun torpağı alınıb. Onun torpağı alınıb, həqiqətən alınıb. Mən burada yaşayışə, bura vətəndaşı ola-ola, mən özüm qaçqından beş betər gündə yaşayırım. Mənim cənabı prezidentim niyə bizə bir imkan yaratmır, niyə bizə bir yol qoymur? Prezidentimin bəlkə də xəbəri yoxdur bu hərəkətdən, bu sözdən. Axırı bilmirik, hara gedək. Sizdən xahiş edirəm ki, o Züleyxa xanıma bir əncam, bir yol verin. İki yerdə yer polkası var. Xahiş edirəm, o polkasının birini onun əlindən alın. Vabşey uşaqlara gün vermir. Körpə-körpə balalara deyir ki, siz mal satmın, ancaq mən satım, aparım balama çörək verin. O, ancaq o özünü tutub ki, mən qaçqınam, Xocalı qaçqınıyam. Yəni, o Xocalı qaçqınıdır. Mən də iki oğul əskər anasıyam, iki oğul yola salmışam. Apreldə Lələtəbə döyüşündə mənim oğlum gedib ermənilərlə vuruşub. Hələ indi də mənim oğlumun ağlı, fikri üstünə gəlmir, yuxuda qışqırır ki, öldü, öldü. Və mən heç onu əlimdə tutmamışam ki, qozu tutmamışam ki, mənim oğlum da qaçqından beş betər yaşayır. İş yerim yoxdur, xahiş edirəm, bizə məlumat verin, bizə bir gün ağlayın, Azərbaycan xalqı yatmayın, belə-belə insanlar deyir, Xocalıyam, Xocalı qaçqınıyam, hər şeydən istifadə edirlər. Düzü dünyanı götürüb başına gedir, bizə də bir yol qoyun, biz vətəndaş ola-ola, mən vətəndaş ola-ola, mən bir yeşik malımı qoyub satmağa yer tapmıram. Töyür, döyür, təhqir eləyir. Mənə inanmırsa, mənim şəhidlərim də var, 10 dənə, 15 dənə şəhid gətirirəm. Hara de söz, mən gedməyə cavab deyəm. 10 nəfər ailəmdə uşaq var, ailə, 10 nəfər üzvüyəm. Xahiş edirəm, yoxlama yoxluğun, kəmisə yoxluğun, aparın, gəlsin, mənim yaşayışıma baxsınlar. Dolana bilmirəm, imkanım yoxdur. Qızımsın, qızım da mənim üstümdədir. Qızımsın, gedirəm sosial yardım düzəltməyə. Deyirlər, ged ora apar, vura apar, mən hara gedim, mən kağızları yığa bilmirəm, mənim pulum yoxdur ki, gedəm o idarədə mənə dediyi kağızları, mən yazam, düzəm. Ona da, o tənha anadır, tənha anadır ilə də uşağının mitirkasını alıb, bir oğlu var, 3 yaşına keçib qucağındadır. Mən onu saxlayım, öz balamı saxlayım. Heç kim mənim ailəmdə işləmir, iş qüvvəm yoxdur, işləmir. Hara gedirəm, müracaq kafiyə gedirəm, qab yumağa, deyirsən, zavan döysən, çıx söylə, Səninlə biz məzələnə bilmərik, səndən mən simdi ala bilmərəm, çıx söylə, açıq üzmə, onu da ki, sən qocasan, yaraşmırsan kafeylərdə qab yumağa. Bugün saat 3 iradələrində Züleyxa xanım mənim latoku yoldaşımın başına vurdu ki, niyə sən burada gilas satırsan, mən satıram gilasın da üstünə 5 qəpik qoyuram. Yoldaşım da ki, xəstə adamdır, hara gedin.